Mən dəfələrlə demişəm, bugün də demək istəyirəm ki, uğurlarımızın əsas mənbəyi bizim birliyimizdir. İlham Əliyevin bu sözləri Türkiyə-Azərbaycan həmrəyliyinin əbədi rəmzinə çevrilib. Bu birlik öndərlərimizin Mustafa Kemal Atatürk və Heydər Əliyevin ideyalarında yaşayıb və bugün də davam etməkdədir. Tarix boyu baş verən döyüşlərdə düşmənə qarşı birgə mübarizə aparan hər iki xalq üçün Çanaqqala savaşı nə qədər unudulmazdırsa, Azərbaycanın ərazi bütövlüyünün bərpası uğrunda apardığı vətən müharibəsi də bir o qədər müqəddəsdir. Əslində, əsrlərə dayanan bu sarsılmaz birlik, qardaşlıq, Türkiyənin 30 il əvvəl yenicə müstəqilliyini qazanmış Azərbaycanla diplomatik əlaqələr qurması ilə daha da möhkəmləndi. Dünyada belə koordinasiyalı, belə məqsəd yönlü fəaliyyət göstərən iki dövlət nümunəsi tapmaq mümkün deyil. İkinci, Azərbaycanın Qarabağ savaşında işğala məruz olduğu çətin vaxtlarda və sonraki 44 günlük savaşda Azərbaycana ən böyük dəstəyi Türkiyə verdi. Və bunun da son nəticəsi Şuşa bəyannaməsi oldu. Şuşa bəyannaməsində biz artıq Azərbaycanla Türkiyənin qardaşlığının həm də hərbi cəhətdən bir-birinə istənilən vaxt dəstək verməsi nümunəsini ortaya qoyduq. Azərbaycan da eyni zamanda bütün özünün qaz və neft sektorunda enerji layihələrinin gerçəkləşməsini hamısını Türkiyə üzərindən həyata keçirməyə çalışdı. Bunun əksəriyyətinə də nail oldu. Və Türkiyə üzərində müəyyən investisiyaların qoyulması, eyni zamanda Avropada Türkiyənin əhəmiyyətinin artması baxımından Azərbaycanın gördüyü böyük bir fədakarlıq idi və bu fədakarlıq nəticəsində Türkiyə iqtisadiyyatı da dirçəlmiş oldu. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan'ın Bakının işğaldan azad olunmasının 100 illiyinə həsr olunan paradda səsləndirdiyi fikirlər bu birliyin, həmrəyliyin nə qədər vacib olduğunu bir daha gözlər önünə sərir. Azərbaycanın sevinci bizim sevincimiz. Dərdi, sıkıntısı, problemi də bizim problemimizdir. Azərbaycan ağlarsa biz ağlarız. Azərbaycan sevinirsə biz seviniriz. Bu birlik qardaş Türkiyə prezidentinin şanlı zəfərimizin təqdimatı olan qələbə paradında iştirak etmək üçün ölkəmizə səfərində də öz aydın ifadəsini tapıb. Dövlət başçısı İlham Əliyev 44 günlük müharibə dövründə 30-a yaxın xarici mətbuata xüsusilə Türkiyənin TRT Haber televiziya kanalına müsahibəsində deyib. Türkiyə Cumhurbaşqanının çox cəsarətli və net açıqlamaları bir çox ölkələrə uyarı oldu. Kənarda durun, qarışmayın, Azərbaycan yalnız deyil, Türkiyə yanındadır və Azərbaycan da hər zaman Türkiyənin yanındadır. Bütün konularda, bütün kürsülərdən biz bir-birimizi dəstəkləyirik və bizim birliyimiz əbədi olmalıdır. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanla Azərbaycan Prezidenti İlham Əliyevin imzaladıqları Şuşa bəyannaməsi bu əlaqələri strateji müttəfiqlik səviyyəsinə qaldırdı, daha da möhkəmləndirdi. Regionda sülhün təhlükəsizliyin təminatçısı kimi dəyərləndirilən Azərbaycan-Türkiyə birliyinin daha bir bariz nümunəsi reallaşan layihələrdir. Avropa və Asiya arasında mühüm enerji kommunikasiya dəhlizi olan Bakı-Tiflis-Ceyhan, Bakı-Tiflis-Ərzurum neft-qaz kəmərləri, Bakı-Tiflis-Qars dəmir yolu xətti, enerjinin ipək yolu kimi dəyərləndirilən TANAP, gələcəyin birlik simvolu kimi qiymətləndirilən Zəngəzur dəhlizi uğurlu əməkdaşlığımızın parlaq nümunəsi kimi dünyanın enerji nəqliyyat xəritəsini yeniləyib, alternativ istiqamətlər üzrə xalqları birləşdirən birliyin, dostluq və qardaşlığın yenilməz simvoluna çevrilib.